Sən, deməli, sən rüşvətxo olsan, korrupsiya neysən, adama deyirlər ki, sabah məhkəməyə deyirlər ki, sübut elə mənim rüşvətxo olurum. Versin də, bə, niyə vermirlər? Niyə vermirlər? Məsələn, niyə deyim, niyə vermirlər? Bilsiz niyə vermirlər? Şəxsən mən özüm. Niyə vermirlər? Şəxsən mən özüm. Rüşvətxo demirəm ki, başqa şeylərə görə deyirəm. Siz rüşvətxo olan müdafiətçisiniz. Yox, mən neçə adamı...